Bu bizim müsafat başkanı Fərəc komandir deyir. Şuşanın işğaldan azad olunması əməliyyatlarında yaxından iştirak edən Müsavat Partiyasının başkan müavini Fərəc Kərimlinin və əskərlərinin Şuşa yaxınlığında video görüntüləri yayınlanıb. Qeyd edək ki, 44 günlük vətən müharibəsi dövründə müxalifət partiyaları bütün cəbhələrdə xalqa və dövlətə bir mənalı olaraq dəstək veriblər. Bu bizim Müsavat başkanı Fərəc komandir deyir. Biz buradayıq. Başkanı evəm, Müsavat başkanı müavini. İnşallah başkan olar da. Allahın izniyle. Qardaşlar da burada hamısı. İnşallah ki komandir buradan çıxandan sonra Instagram'da, Facebook'da dördünüzü taparsınız. İnşallah, inşallah indi Şuşanın dağlarındayıq. Yaxın günlərdə bugün əsərə Şuşaya daxil olar. Həm də hiç kim ki deyir ki Müsavat orada burada gizlənir. Yəni gizlənmir də. Ön cəbhədə. Yəni ön cəbhədə. Ha, bu da burada İştağadan kardeş var, İştağadan kardeş var. Bilgə. İştağadan iki nəfərdir. İştağadan iki nəfərdir. Allah canı sağlığı versin. İnşallah ki sağlam salamatçılık olsun. Görüşərik. Şuşanın düzələ yaxınlığındayıq. İnşallah ki Şuşanın özündə şəhərə girmək istəyir. İnşallah ki girərik. İnşallah. Allah'ın izniyle.